gəlirsiz, keçin elə. Xoş gəlmişsən. Keç əyləş. Oturmağa gəlməmişim. Amanatı ver, gedirəm. Uşağın yanına gedəsiyəm hələ. Yazıq uşağım. Mənə bax. Keç içəri. Keç dedim! Keç otur. İndi sənə bir şey göstərəcəm. Tutduğunuz vəkil də yaramadana bir şeyə. Qol çəkdirəsəydi nə oldu? Gəldin yıxdıdan oğlumun evini. Mənim gəlinim? Sənin gəlinim. Hə, neynək? İndi bax görgünən ki, kim kimin evini yıxıb. Hala bax. Yaxşı, yaxşı bax. Bax. Elşən. Hə, Elşən. Elşən eləyib, bunların hamısını. Nərgizin günahı yox imiş. Oğlumun evini də. Sənin oğlun bu, bir qeyrət oğlu. Polis bilir bunu. Bacı döyülür qadanım. Balamın evini yıxma nə olar? Polisə deməmişəm. Qurban olsun azadım oğlum. Azad bilsə dünyanı dağırdar. Gedib öldürər onu. İstəmirəm oğlumun əli sənin o oğlunun murdar qanına bulaşsın. Gördün gözünlə? Gördün ki ya, sənin oğlun eləyib bunların hamısını. Nərgizin günahı yoxdur. O ülvi yazığın da günahı yoxdur. Hə? Gördün? Xoş gəldin. Bundan sonra sənin mən atda bacın yoxdur. Xoş gəldin. Get. Boynun qırılsın ay Elşi. Boynun qırılsın. Qutardı qohumluq. Bundan sonra düşmənik. Xoş gəldin. Get. İtti oğlu yıxdı balamın evini. Nə demisən sən Saraya? Qışqırma, uşaq yadır. Sən... Səndən söz soruşdum. Deyirəm Saraya, nə demisən? Heç nə, nə deməliyəm ki? Necə heç nə? Sən nəsə demisən ki, bu qız xəstəxanaya düşüb? Sən hardan bildin? Xəstəxanadan gəlirəm. Sənə kim deyib ki, ged ora? Hə? Kim deyib? Sən əvvəlcə mənim sualıma cavab ver. Nə demisən o qıza? Tural, mənim işlərimə qarışma. Sənin işlərimə yoxsa bizim həyatımıza? Nə olub, ay bala? Tural. İmkan ver, sözümüzü danışaq. Gedib Sara edinmişsən ki, Turala başqa qız alacaq mən. Açan danışmışıq biz bu barədə. Açan mənim razılığımı almışsan, hə? Məni evləndirirsən, mənim razılığım olmadan. Ay bala, hansı Sara? Bizim Sara? Day, bunların hamısını bilirsən də, məndən niyə soruşursan, hə? Nə demişəm, əcəb eləmişəm, əlimin içindən gəlib. Sara qələtini eləsin, otursun bir yerdə. Onun oğlanla görüşən vaxtı deyil, eşidirsən? Güya sən Saranı görüşməyə maraqlandırır. Bilirsən nə var? Nə istəyirsən fikirləş, nə istəyirsən danış, nə istəyirsən elə. Mən Sardan əl çəkən deyiləm. Başa düşdün? Allah saxla. Tural, sən hələ uşaqsan. Otur uşaq yerində. Mənim əsəblərimlə oynama. Mənim 20 yaşım var, mən uşaq zad deyiləm. Tural! Bura gəl! Turalla Sara bir-birlərini sevirlər. Vəşi, siz də hər şey bilməsəz olmaz, hə? Olmaz!
Başa düşmedim. Demek istedim ki sen ağıllı uşaksın. Bu dedikodulara inanma. Özün, özün hareket eyle. Maraqlan. Ne diyeyim valla, eşden de öldüğünü bu işin üstü öldürdüler, deli olmuştum. Çünkü biz onunla uşaqlıqdan dostuq. Yani 100 ildə keçsə mən inanmazdım o belə bir iş görsün. Ama siz deyəndə vəkilsiz mən hardasa sevindim biraz. Çünkü işin əsas tərəfini mən də öyrənmək istəyərdim. Vəkili yazılı uşağına haqq yer öldürdüler. Özdə mən bilən onun sevgilisi də var idi. Sevgilisi? Tanıyırsınız onu? Yo, belə tanımıram ama bir iki defa uzaqdan görmüşəm. Yani üzü yadımda deyil. Demek tanımırsınız. Haradan tapa bilərik onu? Qaldığı yerdə bilmirəm. Ama bir iki defa eyni yerde görmüşəm. Deyəsən orada da işləyir. Harada? Mərkəzi parkın yanında kəsişmə var. O tini dönən kimi birinci yox, ikinci mağaza. Oldu. Çox sağ olun. Siz də sağ olun. Nəsə xəbər olsun, mənə də bildirin. Yaxşı. Deməli, həmən qız sənsin.
Kimsən Ayana? Sağ ol. Keç otur. Qızım, sənlə danışa bilərəm. Demədiyi söz qalmadı ya, mənə ağzından çıxanı dedi. Nankör. Mənə deyir, get, sənə veriləsi qızım yoxdur. Bitti bu məsələ, bitti. Getsin kimə istəyir versin qızını. Nə edəsin ay bala, Dilarə də anadır da. Bəs bu yazıq Saranın nə günahı var? İkisi də nankördür. Bu qədər əziyyət çək, yedirt, içirt, geyindir, kecindir, sağalımı da belə verdi. Elə günahın hamısı Saradadır. Oğlumu da yoldan o eləyib. Oğlun da onu istəyirdi. Qələt eləyir mənim oğlum, başını daşa döyür. Mən bura buna görə gəlməmişim. Gəl Ayana, gəl. Bir dəqiqə serialım başlayacaq. Dünya aləm vecvə döyürək sənin. Kefdən danışırsan. Nə olub, mən yazıq neynəmişəm. Ağzımı açmağa peşman edirsən hər dəfə. Olmalısan da. Üz var, səndə üz. Sən gərək xəcalətindən otağa girəydin, oradan da çıxmayaydın. Utanmaz, utanmaz, hələ bir danışırsan da. Niyə? Nəyə görə utanmalıyım ki? Şamilin üzünə necə baxacaqsan? Niyə, ye, niyə? Nə olub, mən Şamilə neynəmişəm? Bilmirsən, neynəmişsən? Yox. Da bundan artıq neynəyəcəksən? İndi Şamil gəlsə bilsə ki, qızı pirəkənlərdən sən yıxmısan. Bilirsən, başıma nə oyun gətirəcək? Nə dedin sən? Hə, ana? Gülşəni rəna tələyib? Yox, ay Şamil, yox. Rəna, Rəna, neynəmsən sən? Heç nə. Cavab ver, görə neynəmsən? Hə? Şamil, qolum. Ay. Şamil, bırax. Qəstən eləmsən, hə? Qəstən öldürün mənim balamı. Şamil, işləməmişəm. Ay. Şamil, sən necə adamsan, hə? Necə adamsan? Cavab ver, mənə görüm, mənə babamı niyə öldürdün, hə? Niyə öldürdün? Ay, Şamil, bırax qızı. Hə? Şamil. Gülşən nə edəmişdi sənə? Ay, Şamil. O bizim uşağımız idi. O şikəst olacaqdı, hər nə olacaqdı, mənim uşağım idi. Ay, Şamil. Hə, cavab ver, niyə? Ay, Şamil, bırax, bırax, bırax. Mənim babamı, niyə? Şamil, qaydan onu eləyib, bırax onu. Bırax qızı. Bırax, neynəsən? Sənin başı batmış qaynanan belə istəyib, bu da eləyib.
Rəna. Anam düz deyir. Hay bala, hara gedirsən? Şamil! Necəsən, ay Rəna? Yaxşısan? Baxın, görün. Gördün. Gördün oğlumu. Öldürür deyə məni. Deyən, deyən, qoy su gətirim sənə. Anamın günahı yok imiş.
Gördün neyin edin? Ha? Niye uşağın yanında sözler deyirdin? Niye sizde göre benim evime söz düşmelidir? Sana göre benim uşağım benden yüz döndürmelidir, niye? Sen nece vicdansız adamsan. Kız sana vermedi diye. Ölsün, nece yüreğin gelir senin buna? Mene dəxli yoktu. Atası var, geçsin atası çeksin derdini. Benim vicime de değil. Sen nece daş yüreğli adamsan. Sen yüreğin nece gelir? Vicdanın nece götürür ki o kız ölsün? Mene maraqlı değil. Benim balam onlar fikirleşmedi. Ben de onların balasını fikirleşmeyeceğim ana. O da benim balamdı, bu da benim balamdı. Ama sen gör ne deyirsən. Ben sana böyle terbiye vermemişim. Ben sözü bir defa deyirəm. Senin istediğin olmadı diye. Sen istiyorsan ki o kız ölsün. Ha? Ne istiyorsunuz benden? El çekin de yakamdan el çekin. İndiye kadar elediklerim onların burnundan gelsin ana. Sen elediklerimi benim başıma vurursan. Sen nece vicdansız adamsan. Ben sana böyle terbiye vermişim. Görsen anıya neler deyirsən. Ben öyle bilirdim ki sen beni istediğinden deyirsən. Çok istiyorsan beni. Ama senin elediklerine bir bak. Gör bana neler deyirsən sen. Ondan körlere göre bana demediğin kalmadı ana. Ömür boyu aydını güttün, aydın istedin. İkimiz bir olup benden istifade eledi Semişe. Ben bunun için lazımam size. Ayıp olsun sana. Ayıp olsun sana. Gör anana neler deyirsən sen. Senin iş sifetin açıldı. Gördüm ben. Tanıdım indi seni. Senin ben attanın yoktu. Ben bir de bu eve ayak basmayacağım. Vicdansız. Ben yokum. Ölmüşüm senin için. Ama sizin kimi nankörler de bana lazım değil. İndi serial. Haber. Ne oldu? Cüzar verdi bu. Ya sen nenem cevap verdi ha? Gittim gitmeyin. Ama bacım vermedi bu. Ne oldu? Evvel senin kızın idi, şimdi benim bacım oldu. Niye vermedi? Ne dedi? Hiç insafı yok imiş senin bacımın. Ersin sakit dayı. Ha haber. Gelmeyime pişman oldum. Bir gidin öz başınıza öz üst çağırak olun. Bende pul zadı yoktu. Dağ boyda atası var. Geçsin, işlesin, pul kazansın. Ben istemedin ki
Həkim deyir ki, əməliyyat olmasın. Ay, sakit dur da, sakit ol. Gülzar daha dediğini deyir. Neyse, indi biz neyiniyəcək? Mən nə bilim. Neyiniyəcək, neyiniyəcək? Bilmirəm. Eşsən, bugündən mənim elə bacım yoxdur. Onun üstündən belə də xət çəkdim, belə də. Xavər, bugündən Gülzarın ayağı bu evə dəyməsin. Eşitdin? Mən də elə onu dedim. Dedim ki, sənin mən axtağının yoxdur. Bir də mən sənin bir ayağımı basmaram. Qutardım. Az, heç olmasa sən elə deməzdin də. Bəlkə bir yola gətirərdin. Bir dillə tutardın da. Aydın bəsdi də. Bəsdi də, bəsdi. Sən nə cür adamsan? Vermir də, vermir. Gülzar pul vermir. Deyir, vermirəm. Cəhənnəmə versin. Sən ata deyilsən. Ged axtar pul tap. Görürsən uşağın nə gündədir. Ged axtar pul tap. Sən qazanmasan, mən gedib tapacam. Haradan var gedib tapacam pul. Mən qoymaram uşağıma bir şey olsun. Gülərsiz qoymaram. Gördün xəbər. Eşitdim danışığını. Görürsən mənə deyir. Adə düz deyir də. Yekə kişisən. Get pul qazan. Uşağın üçün da dilə. Nə istəyirsən elə uşağını sağat da. Neynəmək istəyirsən, hə? Məni öldürmək istəyirsən? Dünən axşam səndə nə qədər söhbət elədik? Batmadı bunlar sənin ağlına? Mənə bax! Bir də dur, nəyin olub ki? Gül kimi, gözəl döyükək qızı, əl ayağı da yerində. Bəlkə yanında bir səhv hərəkət eləyib, hə? Ana, mən Durna ilə evlənə bilmərəm. Durna yaxşı qızdır, pis qız deyil. Amma Sənanla yola getmirlər. Həm o Sənana da baxa bilməz axı. Sən Sənana niyə baxırsan, hə? O uşaqdır, ağlı kəsmir, başa düşmür. İstəsən, o da istər-istəməz Durna ilə yola gedəcək. Ana, mən sənə sözümü dedim. Mən Durna ilə evlənməyəcəm. Qəti fikrimdir. Bitti. Ata nənəm səni aldadır. Göstər də videonu atama, göstər. Ata nənəmin telefonunda video var. Elşan qaçırdı, anamı tutmaq istəyirdi. Sonra Ülvi gəldi. Anama kömək eləmək istəyəndə Elşan onu öldürdü.